vaxtınız xeyir. Problem varsa problem yoxdur deyib başlayırıq. Problemlərinizin həlli üçün seçdiyimiz ünvanlardan biri də bizimdir. Ünvanımızı bir daha xatırladım. Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemin izahı ilə yanaşı şəxsi məlumatlarınızı, ad soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və telefon nömrənizi göstərməlisiniz. Hər bir məktuba diqqətlə yanaşacağımıza söz veririk. Beləliklə başlayırıq. Suraxanı rayonu Əmircan qəsəbəsində yerləşən yaşı 130-a çatan binanın sakinləri təhlükə ilə üz-üzədir. 30-a yaxın ailənin yaşadığı bina hər an uçub dağıla bilər. Əməkdaşımız deyilən yerdə olub, sakinlərin şikayətlərini dinləyib. Problemin həllinə gəlincə, onu da süjeti izləyərkən biləcəksiniz. Divarı uçuq, taxtası çürük, dam örtüyü qəzalı vəziyyətdə olan 130 yaşlı bina. Paytaxtda istismara yararsız 900-ə yaxın qəzalı vəziyyətdə olan binalardan biri də Suraxanı rayonu Əmircan qəsəbəsi Zahid Əliyev küçəsində yerləşən bir nömrəli binadır. Əgər izlədiklərinizdə binadan əsər əlamət görürsünüzsə, bizə göndərilən şikayət əsasında real vəziyyəti öyrənmək üçün sözü gedən ünvana yollandıq. Gördüyünüz bu binada nə az, nə çox düz 30-a yaxın ailə yaşayır. İnsan ömrü üçün təhlükəli olan bu binada yaşayanlar bəlkə də dövrün qəhrəmanlarıdır. Hər an uçmaq təhlükəsi ilə üz-üzə qalan binanın sakinləri qorxu içində yaşayırlar. Binaya gedin, özünüz baxın, para-paradır bina. Yəni, qəzalı bir vəziyyətdədir. Gecə də qorxuruq biz orada yatmağa, yəni çox qəz, günü sıxırıq çölə, gecə də ki, qorxulu vəziyyətdə qalmışıq. Binanı mümkün qədər emulsiyalarla düzəltmişik, lakin bu bizim o qədər büdcəmiz yoxdur ki, bu binanı başdan ayağa təmin eləyək. Bina sakinləri qış aylarında daha çox əziyyət çəkdiklərini deyirlər. Ətrafda olan antisanitar vəziyyət isə sakinlərin yaşayışını daha da çətinləşdirir. İkinci mərtəbələrdə hər bir evin divarlarında çart var, töküntü də var. Yağış yağır, hal-hazırda bizim evimiz su ilə dolur. Evdə yəni, yalnız biz ancaq qabları qoyuruq ki, su evə dolmasın. Başqa havasıdır iyun-iyul aylarında. Burada qoxuntudan durmaq olmur, balotadır. Çirkab sular hal-hazırda burada yaşayan vətəndaşların hamısı 10 metr qabaqdakı balotaya gedir. Halbuki biz ona aylıq 15 qəpikdən hər bir vətəndaş verir. Məsələ ilə bağlı 139 saylı Mənzil Kommunal İstismar İdarəsindən Nəriman İbrahimov bildirdi ki, sözü gedən bina ilə bağlı bütün ölçülər götürülüb və binanın sökülməsi üçün layihə artıq hazırdır. Layihə Bakı Şəhər İcra Hakimiyyətinə təqdim olunub, bundan sonra isə planlı şəkildə binanın sökülməsi və sakinlərin köçürülməsi prosesi həyata keçiriləcək. Nəriman müəllim konkret vaxt deməsə də, sakinlərə səbirli olmağı tövsiyə etdi. İnanırıq ki, sakinlərin yeni mənzilə köçməyə səbri çatacaq. Ötən gün işıqlandırdığımız bir sujet tamaşaçılarımızda bəzi suallar yaradıb. Söhbət Abşeron rayonu Saray qəsəbəsindən olan şikayətçimizin dələduzluq qurbanı olması ilə bağlı şikayətindən gedir. Təqdim etdiyimiz sujetdə qanun baxımından heç bir problem olmadığını bildirsək də, bəzi suallar açıq olaraq qalmışdı. Biz də mövzunu yenidən davam etdirmək və həmin suallara cavab tapmaq qərarına gəldik. Əvvəlcə xatırlatmaq üçün həmin sujeti qısa formada izləyək. Daha sonra isə mövzunu studiyamızın qonağı ilə davam etdirəcəyik. Evi saxta yollarla öz adına keçirdi, daha sonra isə qızımı doğmalarını öldürməklə hədələdi. Bu eşitdiklərinizə adətən filmlərdə rast gəlmişsiniz, amma bu film deyil, Mirzəyevlər ailəsinin yaşadığı real hadisələrdir. Verilişimizə şikayətlə üst tutan Nailə Mirzəyeva iddia edir ki, evi planlı şəkildə əlindən alınıb. Ən yaxşısı baş verənləri daha ətraflı şikayətçinin öz dilindən eşidək. Sənədləri verdiyi qızıma getsin qupçanı həll eləsin, sənədləri düzəltdirsin. Qızım sənədləri düzəltdirdi. Qupça həll olunandan sonra, sənəd düzəldəndən sonra da planlı şəkildə olub bu iş. Abşeron rayonu Saray qəsəbəsi Etibar Hacıyev 28 ünvanında yaşayan Nailə xanım deyir ki, 20 yaşlı qızım Züleyxa Mirzəyeva gözəllik salonu açmaq üçün sələmə pul alıb. İndi isə yığılan borclara görə evimizi saxta yollarla əlimizdən alırlar. Bu Mehdi Hüseynov dələduz insandır. Bunu bütün Abşeron tanıyır. Gedib salona. Deyib ki, mən sələməyə pul verirəm. Qız deyib ki, əyən verirsən, sən mənə 3500 pul ver. Mən arendiyə götürmüşəm, mən bu salona alım nə lazımdırsa. Sonra sizə qaytarıram. Bu pulu gətirib verib, pulu verəndən sonra deyib ki, siz mən pulu onda verirəm, siz mənə nəsə sənəd verə biləsiniz. Əlimdə sənəd olsun. Bunun da əlində elə sənəd elə varmış.
deyib sənədi verim, inanıb da insandır. Şikayetçi Nailə Mirzəyevanın sözlərinə görə qarşı tərəf evi öz adına keçirmək üçün qızına hədə qorxu gəlib. Nailə xanım deyir ki, Mehdi Hüseynov adlı şəxs dəfələrlə yaşadıqları evə gələrək ailə üzvlərinə qarşı təhqiramiz sözlər işlədib və onları evdən çıxmağa məcbur edib. Bir ildən sonra gördüm icraçılar gəldi, tökülüşdü həyətə, özəl çəkilişlər gəldi ki, çıxın bu ev mənimdir. Mənim xəbərim yox, heç nədən mənim xəbərim yox. Mənim yoldaşım pul götürüb, 15 min biz pul götürüb biz evi remont eləmişik. Hələ biz o pulu ödəyib qutarmamışıq. Mən belə bilsəm, mən pul götürüb evi remont eləyərəm, eləməli, amma bu əvvəlcədən gələrdi. Deyərdi ki, atın, anon qolu olmalıdır, valideynləri görüm, gedim evin proyektini görüm. Bəlkə heç bu 27 minli evdir, 5 minli evdir. Mirzəyevlər ailəsində görüb eşitdiklərimizdən sonra ailənin təqsirləndirdiyi tərəflə əlaqə saxlamağa çalışdıq. Qarşı tərəf Mehdi Hüseynov əvvəlcə müsahibə verməkdən imtina etsə də, dostları ilə məsləhətləşdikdən sonra müsahibəyə razı olduğunu bildirir. Mən qanunu rəsmi formada alqı-satqı eləmişəm notarusda. Notarusda alqı-satqı eləmişəm, razılaşma yolu ilə pulum vermişəm ona. Pulum verəndən sonra razılaşıb və məndən uzaqlaşıb gedib. Təzədən də buna xahiş eləmişəm ki, imkan varsa evi boşaldasınız. O məndən vaxt istədi 3 ay. 3 ay vaxt istədi ki, xahiş eləm, mənim yaşamağa yurdum, yövüm yoxdur. Dedim 5 ay qal. 5 ay olub 1 il 8 aydır. Artıq buna hər dəfə xahiş edirik ki, evdən çıxmaq lazımdır. Mehdi Hüseynov deyir ki, Nailə xanımın bütün bu ittihamları əsasızdır. O, qanundan kənar heç bir iş icra etməyib. Mən rəsmi olaraq borc müqabiləsi bağlamışam ona. Heç bir, mən bugün elə imkanım yoxdur ki, ona mən pul verəm faizlə. Mən rəsmi, notariusda rəsmi borc müqabiləsi bağlamışam. 11.100 manat. Budur məsələ. Mən heç bir faizlə ona pul verməmişəm. Bu, mənim mülkiyyətimdir. Bu, mənim mülkiyyətim olduğuna görə mən istənilən vaxt ora girmək hüququm var. Onu heç kim mənə qadağa qoya bilməz. Mərdiyev Zülaxa mənə qadağa qoya bilməzsən ora girmə. O mənim mülkiyyətimdir artıq. Bugün mən hüquq şəxsəm ki, o evə girib çıxmağa. Orada yaşamaq onun hüququ yoxdur. Bu hüquq bizə verilib. Yalnız Azərbaycan Respublikasının adından qətnamə var bu barədə. Məlum oldu ki, şikayətçi Nailə Mirzəyeva bu problemlə bağlı dəfələrlə məhkəməyə müraciət edib. Məhkəmənin verdiyi qərarlar Mehdi Hüseynovun xeyrinə olub. Amma o hələ də icraçıların işi icra etmədiyindən şikayətlənir. Onu da öyrəndik ki, Züleyxə Mirzəyeva öz imzası ilə bütün bu baş verən proseslərdə iştirak edib. Yəni, bu məsələdə qanundan kənar heç nə yoxdur. Söz verdiyimiz kimi, sujetlə bağlı açıq qalan suallara studiyamızın qonağı ilə cavab tapmağa çalışacağıq. Qonağımız Vəkillər Kollegiyasının üzvü Vəkil Həbib Əliyevdir. Həbib müəllim, sujeti izlədik. Açıq qalan suallardan biri. Etibarnamə ilə evi satmaq mümkündür? Bəli. Hansısa şərtlər tələb olunur o halda? Şərtlər ondan ibarətdir ki, həmin mənzilin ya evin pasport qeydiyyatında olan yetkinlik yaşına çatan vətəndaşlar hamısı razılıq verməlidir, yazılı razılıq verməlidir. Bizim şikayətçimiz iddia edir ki, onun razılığı olmayıb. Bu halda notarius həmin müqaviləyə imza atmağa icazə verə bilərdi? Xeyr. Notarius həmin müqaviləni təsdiq eləməli deyildi. Alqı-satqı müqaviləsində hansı şərtlər göstərilir ümumiyyətlə? Bunlar hansılar olmalıdır? Satılan yaşayış sahəsinin əlamətləri nədirsə, kvadratı nədir, harada yerləşir ünvanı, və mütləq, yenə təkrar edirəm, qeydiyyatda olan bütün yetkin yaşa çatmış vətəndaşların yazılı razılığı. Şikayətçimiz iddia edir ki, notarius heç vaxt onun evində olmayıb, hətta alan şəxs belə onun evində olmayıb. Əgər evi görməyibsə, nə planını, nə orada olmayıbsa, imza atmaq mümkün idi? Notariusun evə gedib baxmağı vacib deyil. Alıcı da öz arzusunu istəyər baxar, istəməz baxmaz. Amma müqavilə bağlananda müəyyən şərtlər var. O şərtlərdə ki, əsas şərtlərdən biri də odur ki, bütün yaşayan, qeydiyyatda olan, yetkin yaşına çatan vətəndaşların hamısının yazılı razılığı lazımdır. Şikayətçimizin iddialarından biri də orada yazılan qiymətin bazar qiymətlərinə uyğun olmamağıdır. O deyir ki, mənim evimin qiyməti 80-90 minidir, amma müqavilədə özünə də məlum olmayan 27 min məbləğ yazılıb. Bu, şikayətçinin özü günahkardır. Bilə-bilə ki, bunun evinin qiyməti 90 mindir. Niyə 27 minlik müqaviləyə qol çəkirdi? Şikayətçimizin iddialarından biri də onun qızının qorxudularaq imza atmasıdır. Məhkəmədə əgər bu sübuta yetirilərsə, həmin müqaviləyə xitam vermək olar? Qorxudulmaqdan söhbət ondan gedir ki, bu təcrübədə belə şeylər rast gəlinir. Yəni, bu qızını əgər hədə qorxu yolu ilə imzalatdırıblarsa onu, oradan dərhal qutaran kimi ya polisə, ya prokurorluğa, hüquq mühafizə orqanlara şikayətlə müraciət eləməlidir ki, mənim filan notariusda
imzaladığı müqavilə etibarsız sayılmalı, çünki mən Hədəq Orxalq Nur imzalamışam. Yox, əgər o imzalayıb üstündən 5 ildən, 3 ildən, 6 aydan sonra gedir şikayətə, o sözsüz ki, uca şübhə doğurur. Daha bir iddia həmin evin Abşeron rayonunda, amma notariusun Xətai rayonunda olmasıdır. Bunun əhəmiyyəti var mı ki, hansı rayonun ərazisində yerləşirsə orada? Bunun əhəmiyyəti var. Notariat haqqında qanunda göstərilir ki, yaşayış yeri üzrə adətən notarial kontorda olur. Lakin son dövrlərdə baxırsan ki, o onların o instruksiyasıdır, nədir o, ona o qədər də riayət eləmirlər. İstədikləri yerdə gedib notariat. Amma qanunla, onların instruksiyasından, nizamnaməsindən o alqı-satqı müqaviləsi mənzil yerləşdiyi ərazidə olmalıdır. Yəni bu qanundan kənar bir hal kimi qeydə alına bilər məhkəmələrdə? Bu pozuntu kimi sayılır, amma müqavilənin ləğvi üçün əsas deyil. Müqavilənin ləğvi üçün nə əsas ola bilər bu məsələdə? Müqavilənin ləğvi üçün əsaslardan əsası və biri, siz dediyiniz kimi, yetkinlik yaşına çatmayanların qeydiyyatda olan yetkinlik yaşına çatmayan vətəndaşların imzanın razılığı olmasıdır. Mübahisələndirilirsə alqı-satqı müqaviləsini, o həmin ərazidə alqı-satqı ofisləri olur, onlarda mütəxəssislərdən evin həqiqi dəyərinin qiymətini götürür, rəy götürür o barədə ki, bu evin həqiqi qiyməti 90 min manatdır. Lakin 27 minə imzalayıb. Niyə? Onu da özü izah edəməlidir. Elə hallarda da o müqavilə etibarsız hesab edilə bilər. Yəni, xanım növbəti bir məhkəməyə müraciət edə bilər. Sözsüz ki, rayon məhkəməsinin qətnaməsi Quran ayəsi deyil ki. Apellyasiya məhkəməsi var, Ali məhkəmə var, Konstitusiya məhkəməsi var, İnsan Hüquqların Müdafiəsi üzrə Avropa məhkəməsi var. Bu hamısı instansiyalardır, bunların hamısını keçmək mümkündür. Bir də sələm məsələsinə toxunaq. Şəxslərin, yəni fərdi şəxslərin kiməsə faizlə pul verməsi. Mümkündür bir halda ki, bu barədə lisenziya almış olsun. Lisenziyası varsa, bəli, həmin şəxs faizlə pul verə bilər. Bizdə banklardan başqa qeyri-bank təşkilatları da var ki, faizlə pul verilir vətəndaşa, kredit verirlər və fəaliyyət göstərirlər. Lakin, lisenziyası olmayan şəxslərin o cürə hərəkət eləməsi qanuna ziddi və cəzalandırılır. Borc verilərkən müqavilə imzalaması necə? Borc, xanım, borc adətən bizdə elə o qədər də yox, amma tələbə vaxtı, cavan vaxtı hamıya borcludur. Kimsə gedir, borc götürür, sonra da qaytarır. O, borc elə şeydir ki, o inandığı adamdan gedir, götürür. Tanıma küçədə birinə yaxınlaşıb, ondan borc pul ala bilməz ki. Qanun deyir ki, 50 manatdan yuxarı müqavilələr yazılı formada olmalıdır. Ev alan, ev satan vətəndaşlara sizin tövsiyələriniz nə olar? Hansı məqamlara diqqət yetirməlidirlər, hüquqla bağlı? Ev satan, ev alanlara atalar sözünə demək istəyirəm ki, ən gözəl birlik düzlükdür. Dövlət deyir ki, notariusda, alqı-satqı notariusda olmalıdır. Ona görə də ev alan da, ev satan da gedib notarial kontorunda alqı-satqı müqaviləsi imzalamalıdırlar. Bəzən görürsən, ev alan və ev satan qeydiyyata almaq yolu ilə, ya etibarnamə yolu ilə, xüsusilə də bu daşınlar əmlaka gedir söhbət, avtomaşınların alqı-satqısı. Əksər hallarda etibarnaməni alırlar, bir gündə gəlir çıxır ki, avtomaşının köhnə sahibinin 500-600 min manat, 2000 manat cərməsi var. Maşını alanın xəbəri yoxdur o cərmələrdən. Amma o alıbsa, onu ödəməlidir. Qalır bilir, çıxılmaz vəzində. Ona görə, hökumət deyir ki, alqı-satqı elə də. Ged, notariusda alqı-satqı elə. Təşəkkür edirəm, çox sağ Həbib müəllim. Belə ümid edirəm bu məsələ ilə bağlı. Artıq heç kimdə sual qalmadı. Bizdən bu qədər. Siz sizə işıqlandırılmasını istədiyiniz şikayətləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.